Sağ olun əziz dostlar. Bugün sizlərlə birlikdə YouTube'da necə pulsuz olaraq pul kazanmaq olur onu öyrənəcəyəm. Çünki biz qarşıq ola bilər amma bu belə olmalıdır. Yəni bunu eləməsi olmur. İndi mən sizə öyrənəcəyəm. Linki aşağıdan buraxacağam. Əgər özünüzü zorlamamağınızı istəyirsinizsə həmin linkdən mən dediyim yerə girə bilərsiniz. Əvvəlcə video keçmədən öncə aşağıdan videoma abunə olub like atmağı unutmayın. İndi isə videomuza keçək. İndi isə biz buradan Chrome ya da Google'ya girməliyik. Fərqi yoxdur. Mən Chrome'ya girəm. Və yazı yerinə Google'ya girdikdən sonra yazı yerinə gir. Yazı yerinə YouTube'ya yazırıq. YouTube'ya. Onu yazdıqdan sonra belə yer açacaq. Bir dəqiqə mən bunu çıxardım belə şeydən. Onu yazdıqdan sonra belə yer açacaq. Buradan sakın birinciyə basın. Birinciyə basarsınız, sadece sizin YouTube açılacaq. Buradan YouTube sözünün üzerine parmağınızı basılı tutun. Gördüğünüz gibi belə yer açıldı. Buradan yeni tabda açın olacaq. Ona basın. Ona bastıqdan sonra yuxarıda belə mavi rəngdə işarə edən şey var. Ona basın. Bu köhnə YouTube hesabınızı, yəni YouTube girdiğiniz şeyi silin və təzəsini açın. Buradan bir dəqiqə. Buradan yuxarıda gördüyünüz kimi yuxarıda Google'in 3 nöqtəsi deyilən bir şey var. Ona basın. Mavi rəngdə işarə edirəm onsuz da. Ona basdıqdan sonra belə açılacaq. Buradan masaüstün saytını basın. Göstərim ki, sonra çaşbaş qalmayasınız. Bir dəqiqə. Nə oldu? Hə. Ona basın. Ona bastıqdan sonra gördüyünüz kimi telefon bizi elə bilir ki, biz kompüterdən bu həmin şeyə baxırıq. Yəni Google bunu bir az səhv edib də, amma yəni də yaxşı şeydir. Bunu elədikdən sonra yuxarıda öz kanalınızın balaca kanalı şəkliniz var. Ona basın. Ona bastıqdan sonra buradan YouTube Studio'ya girin. YouTube Studio'ya girdikdən sonra buradan belə yer açılacaq. Buradan gördüyünüz kimi dollar işarəsi var. Ona basın. Yəni ona basdıqdan sonra gördüyünüz kimi belə yazacaq. Buradan aşağı gəlin. Aşağı gəldikdən sonra buradan belə sizə girmək üçün deyə yer açacaq. Ona və mütləq basmalısınız ki, siz sizə bir şey, yəni bir şey olan YouTube-da bir şey olan da mesaj gəlsin. İndi isə bizdən istəyələb eləyir ki, 1000 abunə, amma bizdə 35 abunə var. İnşallah siz də bizim abunəmizi 1000 art eləyərsiniz. Bizdə bizdən 4000 saat baxış istəyir, amma siz də inşallah 4000 baxış eləyərsiniz. Gördüyünüz kimi 1000 abunə və 4000 saat baxışdan sonra bu 1000 dollar bizə pulsuz olaraq e-postumuza göndərilir və onu biz kartımıza köçürdəcəyik. Çox həddini artıq asandır. Əgər siz də eləsiniz, mən də sizə onu öyrədəcəm. Hələ mənə gəlməyib. Əgər mənim dediyimi başa düşmədisinizsə, buradan ətraflı məlumata basın. Oradan sizə bütün nə eləmək lazımdır, hamısını öyrədəcək. Əgər ondan yaxşıyı öyrənmək istəyirsinizsə, buradan mən mavi rəngdə yenə işarə edirəm və basın. Oradan sizə ən yaxşı yolu başa salacaq. Ona elədikdən sonra siz əgər 1000 abunə 4000 saat baxışı yığmışsınızsa, əgər sizə mesaj gəlibsə, siz bilmirsiniz hara girməlisiniz. Siz mütləq və mütləq gmailinizə ya da emailinizə girməlisiniz. Gmail gördüyünüz kimi, deyək çıx bundan. Gmail gördüyünüz kimi mən mavi rəngdə işarə elədiyimdir. Ona basın. Ona basdıqdan sonra sizə nə hansı mesaj və nə gəlibsə hamısı göz qabağındadır. Buradan siz yenə kod yazıbsa, hansı kodu kartınızı köçürdürsünüz və həmin karta sizə YouTube-dan göndərilən 1000 dolları həmin karta köçürdürsünüz. Yəni bu qədər asandı. Amma o 1000 abunə 4000 saat baxışı yığmaq isə həddindən artıq çətindir. Mənim atamın kanalı var, Emin Tagiyevdir. Orada quşlar başlanır. Əgər aranızda quş saxlayan varsa ora baxa bilər. Orada quşları daha qəşəng saxlayır və daha qəşəng xeyir böyüdür. Əgər aranızda onu yaxşı quş saxlamaq bilmək istəyənlər varsa onun kanalına baxsın. Və atam həmin kanalda 1170 abunə yığıb. Amma gördüyünüz ki, hələ ona pul gəlməyib. Çünki hələ onda 4000 saat baxış toplanmayıb. Onda 2700 saat baxış var. İnşallah siz də onun kanalında çoxlu videolarına baxıb 4000 baxış yığdırasınız və ondan sonra mən də siz əgər kanalınız varsa YouTube-dan yazarsınız və mən də sizə abunə olaram. Sizə də videolarınızı baxış yığdıraram. Yəni fərqi yoxdur da.
Əgər sizin gmailiniz yoxdursa, emaildən sizə gələn play kodunu görə bilərsiniz. Emaildən də ki, Gmail-dən də ki, istənilir çıxımından, nə oldu, neysə. Gmail-də, e-mail-dən də görə bilərsiniz, o da sandır. Yəni, istədiyiniz yerdən görə bilərsiniz, dedim. Ancaq Gmail və e-mail-i istədiyiniz yerdən görə bilərsiniz. Başqa heç bir və heç bir yerdən görə bilmərsiniz. Ancaq az şansla internetdən ya da Google-dən ya da Chrome-dən görə bilərsiniz. Başqa bir yer yoxdur. Onda yavaşdan videonun sonuna gələk. Əgər videomu bəyəndiniz aşağıdan... abunə ol butonuna və like butonuna basmağı unutmayın. Sağ olun, salamat qalın.